yaxşı ki varsan. Şeir sətirlərim sevincdən yazır. Bitirdin kədəri, qəmli sözləri. Səninlə bu könlüm hər şeyə hazır. Xoşbəxtlik yetərli, dəyməz gözləri. Sən mənim gülüşüm, bir sevinç payım. Varlığım bir ömür mənimlə olsun. Sən mənim çiçəkli, ətirli yazım. Tərtəmiz nəfəsin qəlbimə dolsun. Həyatda gərəyim, dəyər verdiyim. Tək sonsuz sevdiyim sevgili yarsan. Qəlbimdə var olan gizli sevdiyim. Yaxşı ki qəlbimdə, yaxşı ki varsan.